Vətəndaş Cəmilə Hüseynova gəlini ilə birlikdə Baş Prokurorluq qarşısında etiraz aksiyası keçirib. Onun sözlərinə görə oğlu Elnur Hüseynov Yevlax prokurorunun göstərişi ilə törətmədiyi hadisəni, həmin rayon sakini Səidi Hüseynovanın ölümünü boynuna alması üçün döyülüb. Gəlini deyir ki, buna səbəb anasının şikayəti olub. Təfərrüatlar video reportajda. Hüseynova Cəmilə İbad qızı. Mənim oğlum Hüseynov Elnur, Rasim oğlunu, Yevlax şəhəri prokuroru gətirib döyüblər. Səbəb? Nə, səbəb ki, güya ki, 8 ay bundan qabaq ölmüş Hüseynov, Hüseynovdur familiyası, Səidəni güya o öldürüb. O qədər döyüblər ki, qollarından asıblar. Elə işgəncələr veriblər ki, heç bizim ya dövlətçiliyimizə, ya heç qanunlarımıza uyğun olmayan hərəkətlər eləyiblər. Onun boynuna qoymaq üçün yazıblar ki, bunu de, bunu de, bunu de. Əhmədova Qaratay Şirzad qızı. Mənim xalam 8 ay bundan qabaq Yevlağın aşağı bucaq kəndində yanaraq rəhmətə gedib. Qısa qapanma şəraitində yanıb mənim xalam. Ekspertə 2 dəfə baxış keçirdib, 2 dəfə. Yəni qısa qapan səhlənkarlıq maddəsinin rəyini veribdir. İndi dekabrın əvvəlində Yevlağ rayon prokuroru gəldi mənim yoldaşımı apardılar ki, 8 ay bundan qabaq yanan Səidə Hüseynov cinayətdir, bunu sən eləmişsən. Halbuki aprel ayın 14-nə xalam ölən günü mənim yoldaşım evimizdə olub, biz qohumuq. Mənim doğmaca xalamdır. Mənim yoldaşım həmin gün evdə olub, mənim yoldaşım ziyalı bir insandır. 14 ildir fizika müəllim işləyir. Mənim yoldaşımın bu işdən xəbəri yoxdur. Aparıb mənim yoldaşıma Yevlax rayon prokuroru müstəntiqi Ziya, Əzizli Ziya, Yevlax rayon polis şöbəsi idarəsinin müavini Şahlar və Yevlax rayon polis şöbəsinin axtarışın rəisi Vüqarın iştirakı ilə, şəxsən iştirakı ilə mənim yoldaşımı əli qolu bağlanıb, dəyənəklərlə mənim yoldaşım məğruratda vurulub, 2 gün əlləri arxadan bağlanaraq, 2 gün arsız saxlanıb, qolundan və ayaqlarından göydən asılaraq öldürüblər də bir sözdən ki, sən bu cinayət kimi, güya bunu sən eləmsən, bunu boynuna götürməlisən, tutardıq. Ondan sonra gecə saat 3-də mənim yoldaşımı aparıblar həmən bu yanmış sexə. Ki, səhvat çəkiliş olacaq, sən bu qapıdan deyəsən girmişəm, filan bu işi görmüşəm, belələmişəm, belələmişəm. Yoldaşım etiraz edəsə orada yoldaşımı düt deyincə çırpıblar. Gəncə təcrübəsində... Kesin qəbulda deyildir. Ekspertin rəyləri də var yoldaşımı döyülməsi ilə bağlı. Gəncə təcrübəsi mənim yoldaşımı götürməyibdir ki, bu ağır bir xəsarətli bir insandır. Mənim anam deyil, yəni, mənim xalam qızlar deyil. Doğma anam. Bəli, bəli. Mənim anam deyir ki, mini öldürən sən ərində, amma mənim ərimdə həmən vaxtda and içirəm, aman eləyirəm ki, ana bizdən nə çək, xala qızları bizdən nə çəkin. Mənim yoldaşım evimizdə olub həmən günü, ayıbdır. Ədavətimiz olub əvvəldən. Xeyr, ədavətim belə ki, mənim anam razı deyil, belə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır, qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.